Salam Tural, hər vaxtınız xeyir olsun, həm sizi, həm də hazırda efirimizi izləyən tamaşaçılarımızı salamlayırıq. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq bugündən turizm bələdçilərinin sertifikatlaşdırılması həyata keçiriləcək. Məqsəd isə ondan ibarətdir ki, məhz bu sahədə daha yüksək keyfiyyətin əldə olunsun. Eyni zamanda turizm bələdçiləri üçün təlim kursları və digər kurslar da təşkil olunacaq ki, bu da təbii ki, həm onların praktiki bilgilərinin artırılmasına xidmət göstərəcək. Onu qeyd edim ki, hazırda deməli mətbuat konfransı məhz jurnalistlərin suallarının cavablandırılması davam edir. Onu da qeyd edeyim ki, Respublika üzrə təlim və sertifikasiya beynəlxalq standartlar əsasında həmçində milli akreditasiyaya uyğun həyata keçiriləcək və onu da vurğulamaq istəyərdim ki, Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev həmçinin qeyd elədi ki, peşəkar bələdçilərə ehtiyac var və bunun da təbii ki, nəticəsidir ki, Azərbaycanda ilk dəfə olaraq turizm bələdçilərinin milli sertifikasiyası həyata keçiriləcək və bununla bağlı həm də qanun layihəsi də artıq Milli Məclisə təklif olunub və yeni qanun layihəsi müzakirələrə çıxarılacaq. Eyni zamanda burada yəni yeni qanun layihəsinə əsasən həm də reyestr həyata keçiriləcək bələdçilərin. Eyni zamanda mən bir məsələni vurğulamaq istəyərdim ki, deməli bütün bunlar akreditasiya qaydalarına uyğun şəkildə həyata keçiriləcək və bundan əvvəl 2019-cu ildə isə Azərbaycan Akreditasiya Mərkəzi tərəfindən Azərbaycan Turizm Bürosuna otellərə ulduz verilməsi ilə bağlı uyğunluğun qiymətləndirilməsi standartlarının təyin olunması üçün məhz bu tədbirlər həyata keçirilmişdi. Bu gün isə məhz hazırda da iştirak etdiyimiz tədbirin əsas mövzusu məhz turizm bələdçilərinin sertifikatlaşdırılması orqanına akreditasiya attestatının təqdim olunmasıdır ki, artıq bir neçə dəqiqə əvvəl bu attestat təqdim olundu rəsmi şəkildə və təbii ki, bütün bunlar da bir daha qeyd edirəm, məhz yeni deməli metodların tətbiq olunması məqsədini daşıyır. Eyni zamanda biz müsahibəmizdə o məlumatı da eşitdik ki, həm də işğaldan azad olunmuş ərazilərimizdə bu bələdçilər fəaliyyət göstərə biləcək və eyni zamanda yeni bələdçilər isə təbii ki, qeydiyyatdan keçərək fəaliyyətə başlaya bilərlər və bir məqam isə ondan ibarətdir ki, mən sual verdim ki, qeydiyyatla bağlı, yəni yaşayış yeri ilə bağlı hər hansısa bir fərq və ya şərt varmı? Bildirdi ki, xeyr, yəni turizm bələdçiləri üçün heç bir şərt yoxdur ki, mütləq şəkildə yaşadığı rayon və yaxud da şəhər üzrə qeydiyyatda olduğunuz ünvan üzrə bələdçilik fəaliyyətində məşğul olmalısınız. Təbii ki, bütün ölkə ərazisində bu sərbəstdir. Bizim isə bu saata çatdıracağımız məlumatlar bunlar idi. Konfransın gedişində əlavə məlumatlar olduğu halda təbii ki, bunu da biz tamaşaçılarımızla bölüşəcəyik. Bu saata isə bu qədər. Təşəkkürlər Samir, minnətdarıq məlumatlara görə. Hörmətli izləyicilərimiz, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Samir Orucu idi.